Türkiye'nin Malatya şəhərində dağıntılar altında qalan Azərbaycanlı tələbələrdən xəbər almaq mümkün deyil. Bu barədə Diasporlu İş üzrə Dövlət Komitəsinin Təbliğat, İnformasiya və Analitik Təhlil Şöbəsinin müdiri Vəsilə Vahid qızı məlumat verib. O, qeyd edib ki, tələbələrin yaşadıqları binadan bir neçə cəsəd çıxarılıb. Onlardan isə hələ ki heç bir iz yoxdur. Tələbələrdən birinin atasından və qardaşından indicə gələn mesajlar adamı dəhşətə gətirir. Tələbələri tapa bilmirlər. Qazıntı aparanlar az qala binanın dibinə qədər gedib çıxırlar. Bir neçə insanın cansız bədənini tapıblar. Azərbaycanlı tələbələrdən isə heç bir iz yoxdur, deyə o əlavə edib.